Qadınların cinsi hormonları yaşlandıqca demensiya və Alzheimer kimi xəstəliklərə səbəb olur. Menopoz, yəni aylıq aybaşı siklinin dayanması idrak problemləri riskinin artması ilə əlaqələndirilir. Bu nəticələri göstərən araşdırma haqqında məqalə The Menopause Shade jurnalında dərc olunub. Hər il təxminən 4,6 milyon yeni insana demensiya diaqnozu qoyulur. Yəni dünyada hər 7 saniyədə bir kimsə idrakını, düşüncəsini və yaddaşını itirir. Bu o deməkdir ki, bu xəstəlikdən əziyyət çəkənlərin sayı 2040-cı ilə qədər 81,1 milyona çatacaq. Yaxşı xəbər isə budur ki, tibb mütəxəssisləri demensiyanın ən çox yayılmış forması olan Alzheimer xəstəliyi hallarının 40%-nin qarşısını almaq və ya ən azı gecikdirməmək olar deyə açıqlama verib. Son tədqiqatlarda xanımların bioloji yaşlanmasında estradiolun, yəni normal hormon səviyyəsi olan qadınlarda rast gəlinən əsas cinsi hormonun əhəmiyyətinə diqqət yetirilib. Menopoza keçid estrogen səviyyəsinin azalması ilə xarakterizə olunduğundan postmenopozal qadınlarda demans riski artır deyə məqalədə bildirilir. Son tədqiqatlarda xanımların bioloji yaşlanmasında estradiolun, yəni normal hormon səviyyəsi olan qadınlarda rast gəlinən əsas cinsi hormonun əhəmiyyətinə diqqət yetirilib.